Bildiyiniz kimi Ermənistanın bu yaxınlarda dövlət büdcəsinə müvafiq dəyişikliklər edilmiş, müdafiə xərcləri 82 milyon dollar artırılmışdı. Ermənistana bir ay ərzində dəyən hərbi texnika və sursat nöqteyi nəzərindən ziyanın maliyyə dəyəri Ermənistan dövlət büdcəsindəki artımdan 33 dəfə çoxdur. Xüsusən də ki, bizim təhlillərimiz onu göstərir ki, ayrı-ayrı silah növlərinin alınması Ermənistanın indiki iqtisadi imkanlarının kənarındadır. Xüsusən də mən S-300 raket komplekslərini qeyd etmək istəyirəm ki, təkcə bu raket komplekslərinin birinin dəyərinə Ermənistanda 500 min pensionerin bir il ərzində təqaüdünü vermək mümkündür. 2,7 milyard dollar hərbi texnika və sursat nöqteyi nəzərindən Ermənistana dəyən zərəri aradan qaldırmaq üçün Ermənistanın dövlət büdcəsində bu istiqamətdə olan maddələr təhlil olunub və müəyyən olunmuşdur ki, bu ziyanı aradan qaldırmaq üçün Ermənistana əgər kənar yardımlar olmayacağı təqdirdə 25 il vaxt lazımdır. Yəni 2045-ci ildə Ermənistan bax bu 2,7 milyard dollarlıq hərbi texnika və sursat ziyanını aradan qaldıra bilər.